Dünyanın 10 ölkəsindən olan 24 səyyahın işğaldan azad edilən ərazilərə səfərləri yekunlaşıb, səfərin son dayanacağı Zəngilan rayonu olub. Ağalı kəndindən gələn səyyahlara məlumat verilib ki, Ağalı kənd layihəsinin təməli 2021-ci ilin aprelində qoyulub. Bu kənd azad olunmuş ərazilərə qayıdışın ilk məntəqəsi olacaq. Kəndin inşasında çoxsaylı innovativ yanaşmalar tətbiq edilib. Burada enerjiyə tələbat yaşıl enerji sistemi ilə təmin olunacaq. Qeyd edək ki, səfər çərçivəsində qonaqlar Şuşa şəhəri, Xocavənd, Füzuli, Ağdam və Kəlbəcərə də səyahət ediblər.